Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Rusiyanın Xabarovsk vilayətinin Amur rayonunun Teysin qəsəbəsində hərbi hissədə partlayış və yanğın baş verib. Rusiya mətbuatının məlumatına görə bu barədə yerli fövqəladə hallar idarəsindən bildirilib. Qeyd olunub ki, hərbi hissədə barıt partlayıb və buna səbəb hərbçilərin bu partlayıcı maddələrlə ehtiyatsız davranışı olub. Nəticədə bir nəfər həyatını itirib, 7 nəfər isə yaralanıb. Yaralılar Elban rayon xəstəxanasına yerləşdiriliblər.